Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsindəyik. Belə bir gözəl həyət ev təqdim edəcəm sizlərə. Sənəti var. Ünvan haqqında məlumat vereyim. Masazır qəsəbəsində Akim Abbasov küçəsində yerləşir. Belə bir gözəl üz görünüşü var. Ümumi sot yarımdadır. Ev çox keyfiyyətli tikilir. Tikiliş haqqında məlumat vereyim. Yerdən kürsülüdür. Zir zəmisi var. Mərtəbəl arası monolit betondur. Evin baş tərəfində de beton kəməri var. Ev sona qədər cüt daşdır. Burada ayrıca yay üçün nəzər tutulmuş belə bir bisetkası da var. Yaşılaşdırmaq üçün, yaşılıq üçün belə bir yerdə qoyulub əlavə. Yeri çox gözəldir, hündürdür. 569 nömrə marşruta da yaxındır. Marşrutla evin arası ümumi hesabla 150-200 metrədir. Ən çox 200 metr ola bilər. Həyətin yağış suları üçün trapı var. Burada pult darvazası ayrıdır, əl qapısı ayrıdır. Evin üzü görünüşünü son dəfə bu hissədən göstərim. Təzə evdir, yaşanmamış evdir. Çox keyfiyyətli tikilmiş evdir. Sonra qədər izləyin, qiymət haqqında da məlumatı eşidəcəksiniz. İstərdim buradan düşək aşağı. Zirzəmisini sizlərə tam şəkildə göstərim. Belə bir zirzəmisi var. Rahat gəzmək mümkündür. Lazım əşyalar yığmaq olar. Hətta bura kombi xətti, çıxış xətti də verilib. İşi xətləri çəkilib, qaz xətti də çəkilib, əlavə lazım olsa burada yay mətbəxi də düzətmək olar. Və qalxaq ikinci mərtəbəyə, yəni daha doğrusu kürsüdən, bu zirzəmədən sonra olan mərtəbəsinə ümumi otaqlarınla sizləri tanış edək. İnstagram və YouTube kanalımıza abunə olun. Abunə olun ki, satışa çıxacaq belə bir gözəl həyət evlərimiz, mənzillərimiz olanda ilk olaraq sizləri izləyə bilərsiniz. Bura ağlay daşlarla üzlənilib. Evin yanına keçməyə də imkan var. Çox gözəl evdir, olmayanlara qismət. Nağd satılır, sənətimiz var, çıxarışımız var. Qanunun notarisində alqı satqı olacaq. Evin içində keçmişik. Dəhlizin ümumi görünüşünü görürüz. Döşəmə laminatdır. Bəyaz qapılardır. Burada bizdə qonaq otağıdır. Qonaq otağımız genişdir, işıqlıdır. Keyfiyyətə çox üstünlük verilib bu evdə. Alıcı istəsə ustası ilə belə gəlib yoxlaşdıra bilər. Kombi çıxış xətti hər bir otağı da var. Qonaq otağında da kombi çıxış xətti var. Dərhal alıb evə köçmək mümkündür. Evdə görüləsi işlərdən pləkənin üstünün lakı qalıb və ikinci mərtəbədə eyvanın məhəccəri qalıb. Kombi çıxış xətti koridorda da, yəni dəhlizdə də var. Burada bizdə mətbəxdir. Tam geniş, şıxlı mətbəxdir. Döşəmə qranitdir, baxalı qranitdir. Altı tam şəkildə isti döşəməli. Belə bir mətbəximiz var. Mətbəxində su çıxışı, kanalizasiya çıxışı, cəryan çıxışı, aspirator üçün cəryan çıxışı və mətbəxdən də buradan birbaşa yay üçün nəzərdə tutulmuş belə bir bisetkasına yeri var. Birinci mərtəbədə qonaq otağıdır, mətbəxdir. Pləkəndir, pləkənin altında boş bir ərazisi var. Lazımsız yenə də əşyalar yığmaq üçün. Burada əlavə boş bir çıxıntı yeri var. Dolabda yığmaq olar bura, yəni şkafda qoymaq olar. Birinci mətbəxdə sonuncu yer, baxacağımız yer evin hamam otağıdır. Tam genişdir. Duş qabına belə qoymaq olar. Qiyməti bir qədər sonra deyəcəm. Videonu bəyənməyi də unutmayın, kanala abunə olun. Görüləsi işlərim daha təkrar deyim. Buranın lakı qalıb, taxta işinin lakı qalıb. Yuxarıda da 3 ədəd yataq otağımız var və hamam otağı var. Bunu göstərim, hamam otağını birinci. Bu hamam otağı da böyük həcmdədir. Lazım olsa bu hamama hətta jacuzzi belə qoymaq mümkündür. Burada bizdə birinci yataq otağını göstərim. Ev qanunu 4 otaqdır. Qanunu 2 mərtəbədir. Yerin hündürlüyünü göstərim. Çox gözəl hündür yerdədir. Marşruta yaxındır, 569 Akim Abbasov küçəsində yerləşir, Masazır qəsəbəsində. Küçəsi də asfalt. Belə bir digər yataq otağımızdır. Bu da böyük bir həcmdədir. Yataq otaqları kiçik deyil. Hamısına yataq dəstəri hər şəkildə yerləşəcək. Və bizim burada sonuncu yataq otağıdır. Tam təmir. Və bizim bu hissədə də eyvana çıxışı var.
Bu gördüğünüz sənə məhəccəri vurulub təhvil veriləcək. Qiymət 118 000 manatdır. İndirim olacaq evə baxdıqdan sonra. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.